Lənkəranda ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə səhər saatlarında Lənkəran rayonunun Sütəmurdov kəndi ərazisində qeydə alınıb. VAZ-2109 Chevrolet Cruze və Mercedes markalı nəqliyyat vasitələri toqquşub. Qəza nəticəsində VAZ-2109-da olan sürücü və sərnişin hadisə yerində ölüb. Onların ata və oğul olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Mart 2024-cü il tarixdə saat 8:20 radələrində baş verən yol nəqliyyat hadisəsi ilə bağlı 1997-ci il təvəllüdlü kişi cinsli bir nəfər sol körpücü sümüyünün yer dəyişən sınığı, qasıq nahiyəsinin sıyrılmış yarası diaqnozları ilə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə daxil olub. Yaralıya zəruri ilkin tibbi yardımlar göstərilib, müalicəsi təcili yardım şöbəsində hal-hazırda davam etdirilir. Qeyd edim ki, hadisə nəticəsində iki nəfərin həkimə qədər ölüm faktı qeydə alınıb.